Azərbaycanda bütün növ əmək pensiyalarının orta aylıq məbləği prezident sərəncamı ilə artırılır. Artım barədə qərar bugün verilsə də hesablanacaq və pensiyaları ilə birgə ödəniləcək. Yəni bundan sonra bütün növ əmək pensiyalarının orta pensiya məbləği 16,6% artırılaraq 300 manat olacaq. Bundan əvvəl orta pensiya məbləği 262 manat idi. Artımdan sonra bəzi pensiyaların məbləğlərinin nə qədər artacağını hesablamışıq. Bundan öncə Milli Məclisdə əmək pensiyasının minimum məbləği 2019-cu il 1 oktyabr tarixindən 200 manat məbləğində müəyyən olunub. Hazırki artım 1 milyon 120 minə yaxın şəxsi, yəni təqaüdçülərin 93%-ni əhatə edir. Artımın həyata keçirilməsi məqsədi ilə illik təxminən 560 milyon, aylıq 47 milyon manat əlavə vəsaitin xərclənməsi nəzərdə tutulur. Bu vəsait Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun gəlirləri hesabına maliyyələşdiriləcək.